Ölsün. Şura nənənin yanına gəlmişik. Sosial Xidmətlər Agentliyinin Zabratdakı sığınacağına yerləşdirmişdik. Bir neçə gündən sonra yola salacağıq qocalar evinə. Nə zaman itiririk sevdiklərimizi, yaxınlarımızı, onlara biganəyik, diqqət göstərmirik, dəyər vermirik, qayğı göstərmirik, onda da itiririk. Bugün indi bax yazıq Şura nənə. Şura nənə ay Rıza müəllim, oğul böyüdübdür, övlad böyüdübdür. Bəli, ola bilər, yaşlı insandır. Bəlkə də belə deyək, balasının qəlbinə də dəyib, bəlkə də biraz idarə etmək yaşlı insanları çətindir. Amma oğul dözməlidir axı. Ay Şura nənə, izin verirsən içəri keçim. Gör kimdən gəlmişəm. Gör kimdən gəlmişəm yanına. Oy Allah. Qabağım belə yarım. Elə demə, elə demə. Doğuş oğlunu istəmişdim, bu da sənin doğuş oğlun. Mən qızınam, o da oğul. Heç belə... Allah səni korusun oğlum. Allah balalarını korusun. Allah sənə kömək olsun. Allah xoş qədəmin atasına, anasına rəhmət eləsin. Allah onu korusun. Gör nə gətirmişəm. Ay, neynirsən ay qızım? Mənə nə lazım? Yo, bilirəm heç nə lazım deyil. Dövlətimizi, Allah dövlətimizi Allah qorusun. devletimizi korusun. Nə yaxşı ki, belə güclü dövlətə sahibik. Bax, bu cür müəssisələr yaradılıbdır. Bu müəssisələrdə sizi kimi tənha, kimsəsiz insanlara dövlətimiz qayğı göstərir. Dedim hansı yaylıq alım, dedim yox. Öz kərağayımız, özümüz. Bax, deməyəcəm heç kəsə. Necə baxdılar sənə, qulağıma deçək. Allah haqqı belə intasın, ürəyim sıxılır. Göndərəcəklər də yaxın günlərdə qocalar Yaxın evinə. Yola salanda Arda ilə Arını da Sən Allah gətir onları görüm ay xoş qədəm. Ay doğuş avat. Qazanırsan, qoyursan, işləyirsən, tutursan, vurursan, ev qayırsan. 4 dənə evimi satdı. Zəng də eləmir. Bir dəfə zəng eləmir ki, nə tərsən, xəstəsən, yaxşısan, nə var, nə yox. Danışırsınız amma qohumlarla. Hə, O biri qohumlarla. danışıram, zəng zad hə. eləyirlər, hə. Hə, əmim oğlu gəlirdi aparmağa, mən getmədim. Dedim ki, kimə yük olum ay xoş qədəm yedim. Heç kəs. Dövlət hamısından yaxşıdır. Dövlətimizə qurban olum. Bir oda açamadın anana. Yaşasın 50 yıl daha yaşasın. Sırtında taşı ne fark eder ki? Mən unutmayım. Mən bədbəxt adamam. Siz bədbəxt deyilsiniz. Niyə unuduruq ki? Ağlama lütfən. Rıza müəllimə də hədiyyə gətirmişdim. Hə, çox sağ olun, çox sağ olun, çox sağ olun. Bu da sizin üçün. Sizin üçün Canımız, gözümüz Qarabağ. Qarabağ. Allah cənab prezidenti qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Amin, amin. Can sağlığı versin. Amin. Anacan, gedirəm, amma gələcəm. Xoş qədəm amanatı. Sən Allaha tapşırıram, xoş qədəm sənə tapşırıram. Necəsən Rama? Yaxşısan? Yaxşıyam. Yaxşı olun, bir-birdən müğayət olun. Yaxşı. Sağ olun. Sağ olun. Ah.